Ölkəmizdə fəaliyyət göstərən xalça şirkətlərindən biri maraqlı və olduqca alqışa layiq bir təşəbbüsə imza atıb. Belə ki, onlar 2-ci Qarabağ müharibəsində şəhid olmuş vətəndaşlarımızın şəkillərini təmənnasız olaraq xalça tablolara həkk edib. Hər biri bir vətəndir, hər biri bir dastandır. Bu qəhrəmanlar qanı, canı bahasını işğal altında olan torpaqlarımızı azad etdi. İş adamı Əhməd Hüseynov isə onların şəkilləri olan xalçaları ailələrinə hədiyyə edir. Mən bunu özümə borc bildim. Mən bunu özüm çoxdan istəyirdim ki, biz şəhidlərimizin ailəsinə ən azından bir təsəlli hədiyyəsi olsun. Şəhidlərimizin evladlarına, balalarına bir təsəlli hədiyyəsi olsun. O ana və ya uşaq evə girəndə qəhrəman atama dəyər verilib. Bir şirkət tərəfindən və bir şəxs tərəfindən, bir vətəndaş tərəfindən o hər zaman qürur hissi ilə yaşasın. Qürur hissi olsun ki, onun ailəsinə və ya şəhid qardaşlarımıza dəyər verən bütün şəxslərimiz var. Və o elə aşılanmalıdır ki, gənc nəslə aşılanmalıdır ki, bunlar unudulmasın, şəhidlərimiz heç bir zaman unudulmasın, hər zaman zirvələrdə saxlanılsın. Bizim elədiyimiz, yəni elə də böyük bir deyil. Bu bizim borcumuzdur, təmənnasızdır. Biz onları əvvəlcə dizayn eləyib, düzəldib, şəkil vəziyyətinə salırıq. Arxasına bayraq vurulur, dizayner olunur. İkinci etapda da o dəzgaha gedir, orada toxunur. O toxunduqdan sonra da onlar ramkalanır, çərçivələnir, başqa ölkədən Azərbaycana gəlinir. Sonra şəhid ailələrinin, qardaş bacılarımızın evlərinə çatır. Qürurlanıram ona görə ki, vətənimizin bax belə oğulları var ki, bu canlarını vətən yolunda qoyan şəhidlərimizə bu cür qiymət verirlər. Şəhidlərimizin ailələrindən bu cür əlindən gələn bir təsəllidir bunu eləyirlər, verirlər. Bizim üçün böyük bir təsəllidir. Düzdür, evlad ağrısı, evlad acısı insanın ömrü boyuna qədərki həyatımızda biz varıq, yaşayırıq, o bizləndir. Onların ruhu da bizləndir. Amma yenə də onların atdığı adım bizə böyük təsəllidir. Təşəkkür eləyirəm. Bunu ərsə gətirənlərə minnətdaram. Öz böyük təşəkkürümü bildirirəm ki, bilinçli bir təşəbbüsü irəli sürüb hazırlayıb. Biz şəhid valideynlərinə böyük bir təsəllidir bu bizim üçün. Doğrudan da alqışa layiq təşəbbüsdür bu. Yəni içəri girəndə istənilən halda bu bütün şəhidlərin şəklini görmək, portretdə görmək insanın bir ruhunu oxşayır. İstənilən halda şəhid ailələri onlara xırda bir diqqətlə onlar sevinirlər. Yəni xırda bir təşəbbüslə onlar sevinirlər. Bu xalça tabloların hər biri şəhid ailələrinin evinə çatdırılaraq yalnız birinci dərəcəli ailə üzvlərinə təqdim olunur. Qeyd edək ki, bu kimi təşəbbüslərlə şəhidlərimizə və qazilərimizə göstərilən qayğı və diqqət xalqımızın birliyinin ən gözəl nümunəsidir.